axtarıram da. Millət elə bir hədiyə gətiribdi ki, ürəyim belə tup-tup eləyir. Bilmirəm hədiyəni necə Şəfiqə xanıma göstərim. Ürəyim tup-tup eləyir. Ay Allah sənə nə deyirəm. Ədə bu xanıma ay dövlət. Hədiyə gətirirdin, darinka alaydın, butam çayı alaydın, bir dəstə nərgiz alaydın. Mən nərgiz istəyirəm, qızıl gülləri artıq sevmirəm bu mövsümdə. Bir nərgiz alıb gələydin. Bu, sən bu hədiyəni mənə gətirsən, mən razıyam. Niyə? Çünki mən artıq məşğul oluram. Şəfiqə xanıma baxın görün, nə hədiyə gətiribdi. Çox gözəl, çox gözəl. Boks əlcəkləri gətirib. Özünə uyğun hədiyə gətirib. Şəfiqə xanım, mən bir kəlmə söz deyim. Mən burasız ondan. Yox, sözü vurmağa, indi onda mənə qulaq as. Dövlət, birincisi mən sənin kimi kişiləri ağlımla, düşüncəmlə, iradəmlə vururam və qürurumla, qulaq as, mənə qulaq as. Ay qardaş, mənə qulaq as. Xahiş edirəm tamaşaçılardan, hər kəs sakin. Qulaq as sənə deyirəm və qürurumla sındırıram sənin kimi kişiləri. Bunu qoyduq qırağa. İkincisi, sən əgər o hədiyəni mənə almışsansa ki, mən səni döyüm, gör nə qədər kişi sənsəyir. Sən başı verirsən arvad əlinə ki, səni döysünlər. Yox, gətirin. Mən arvaddır, mən kişi döyən arvadlardan deyiləm. Sənin kimi kişiləri mən ayrı cürə sındırıram. Siz kişiliyədən demindən, mən sizin yazdığınız kişiliyədən danışa bilmərəm. Kişi özünü arvada tabi eləməz ki, arvad onu döysün. Siz mənim anam yaşındasınız. Sən onu anan yaşından biri yanında oturub. Yox, Şəfiqəm, elə deməyin. Sən get gidən onu ver arzuya. Bir dəqiqə, bir dəqiqə, xahiş edirəm. Arzuya ver dinən ki, mən xahiş edirəm. Onu verərsən arzuya, ya da verərsən o birisi arvadıva ki, sabah sənə lazım olar o. Ya da özündə saxlayarsan, bəlkə müdafiə olarsan. Sizlə məşqub yazın. Ay, gedir şübəmişsiniz. Gördün nə deyir? Deyir, o birisinin boks əldəyi sizsinin. Amma yaxşı da, hə? Yaxşı başa düşdürmək. Yaxşı bilirsən də. O 450 maat maaş alırsan, ha. O 450 maatı mən səndən alıb uşaqlara verəcəm, elə-elə səni qürurlu sındıracaq. Bir dəqiqə, bu simbolik bir hədiyədir. Mənə lazım, mənə onun heç, ona verdiyi pulu uşaqlarına versin. Mənə lazım deyil. İcazə versən, bu hədiyəni özüm götürüm. Gör, bir... Kişiyə baxır, kişi qadına əlcəyi alır ki, məni döyür. Ay, Şəfiqə xanım, niyə siz bunu fiş yolsunuz? Sən kişiləri niyə sındırırsan belə? Şəfiqə xanım, xahiş edirəm, gəlin bunu belə deyək də, çox seyləməyin. Bəlkə bunu verib sizə ki, düşmənlərinizi öldürəsiniz. Yox, mən düşmənlərimi deyirəm də, bilimlə, ağlımla, iradəmlə öldürürəm. Yox, həy, bunu gətirib görürüm. Mən elə yox, mən heç kim, mən sizlə ümumiyyətlə döyüşmərəm. Mən sevdiyim adamla, hörmət elədiyim adamla heç vaxt. Əçin! Ay, yaxşı bir şeydir. Bir aparsın, versin ya. Yox, mən niyə verirəm ki? Bu, mənim üçün göydən düşmə hədiyə oldu. Qoy olsun sənə deyə. Mənim üçün göydən düşmə hədiyədir. Dövlət, sənə təşəkkür edirəm. Yaxşı ki, Şəfiqə xanıma bu hədiyəni gətirdim. Mən də götürürəm, hər axşam məşq eləyirdim. Şəfiqədən xanım. Məşq, hə? Məhəmməd Əlinin əlcəkləridir. Ona görə mühkəm ol. Allah sizə Məhəmməd Əli kimi götürsün. Görək, kişinin aldığı hədiyə bax.